Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Brilliant Dadaşova Ermənistanın təxribatı nəticəsində şəhid olan Səbuhu Əhmədovun qardaşı Sənan Əhmədovla bağlı paylaşım edib. Axşam az xəbər verir ki, sənətçi şəhid qardaşından komandaya qəbul edilmək üçün 6000 manat rüşvət tələb olunması ilə bağlı açıqlamasından sonra təkzib videosu yayılan Sənan haqda bunları yazıb. Sənan Əhmədov, səndən üzr istəyirəm. Allahdan sənə səbir diləyirəm. Bağışla ki, öz körpə balasını, ciyər parasını zəhərləyib boğan ana ilə bir cəmiyyətdə yaşayırıq. Bağışla ki, 9 yaşlı Nuranəni yandıraraq öldürən, 14 yaşlı Elinanın həyatından bezdirən bəzi insanlarla eyni soyu daşıyırıq. Qorxulu dünyada yaşayırıq. Sən başını uca tut, göz yaşını gizləmə, heç kəsdən də üzr istəmə. Qeyd edək ki, daha əvvəl məsələ ilə bağlı digər məşhurlarımız da paylaşım etmişdilər. Baş prokurorluq isə məlumat yayaraq hadisənin təqsirkarlarının məsuliyyətə cəlb ediləcəyini bildirmişdir.